Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sosial şəbəkələrdə yaşı 30-dan yuxarı olan həqiqi hərbi xidmətdə olmayan Azərbaycan Respublikası vətəndaşlarına çağırış vərəqələri gəlməsi barədə xəbərlər yayılıb. Referans az xəbər verir ki, məsələ ilə bağlı Trend açıqlamasında səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İctimaiyyətlə İş və Beynəlxalq Əlaqələr Şöbəsinin rəisi Pərviz Sədrəddinov bildirib ki, qanunvericiliyə görə yaşı 18-dən 35-ə qədər olan Azərbaycan Respublikası vətəndaşları hərbi xidmət keçməlidirlər. Əgər əskərliyə yararsızlar varsa, onlar hər 3 ildən bir bildiriş alırlar və növbəti komissiyadan keçirlər. Yararsız olduğu halda növbəti dövr üçün möhlət verilir. Yararlı olduğu halda isə hərbi xidmətə göndərilir, deyə o qeyd edib.